Dostlar, hamınızı hoş gördük. Səmərqənd dəmir yolu vağzalındayıq. Özbəkistana səfərimiz davam edir. Bugün Özbəkistanda 4-cü günümüzdür. Səmərqənd şəhərindən qatarla Buxara şəhərinə gedəcəyik. Dünyanın ən qədim şəhərlərindən biri olan gözəl Buxara şəhərinə. Biletimizi almışam, indi keçirəm gözləmə zalına. Demək ki, Səmərqənd dəmir yolu vağzalı olduqca gözəldir, səliqəlidir, təmizdir, milli ornamentlərlə bəzənib. Çox sevdim bu dəmir yolu vağzalını. Kiçikdir düzdür, amma çox maraqlıdır, çox gözəldir. Nəvahi şəhərində saxlayacaq, 10 dəqiqə orada dayanacaq, sonra isə davam edəcək yenə birbaş Buxaraya. Qatarımız yenə Əfrasiyab qatardır, rahat, səliqəli, tutmuşam, başmaqlardayıq. Belə, çox maraqlıdır qatarda yol gedmək. Saxladı qatarımız, düşənlər düşəcək, minənlər minəcək və sonra davam edəcək. Uçsuz bucaqsız yollar gedirik. Bu yollarda da haralara gedmədik. Sevirəm qatarda səyahəti. Tarixi bir şəhərə gəlmişəm. İnşallah ki, hər şey yaxşı olar. Buxara dəmir yolu vağzalındır, va görürsüz.
Çok şükürler olsun ki gelip Bukhara'yı da çattım. Bugün bütün günü Bukhara'da gezeceğim. Akşam ise Katar'la diğer başka bir şehre geçeceğim. Ona göre günümü fel geçirmek istiyorum ve şoförüm buradadır. Ali! Ve şoförüm Ali beni şehrin merkezine aparacak. Taksiyle şehrin centrına gedirəm, mərkəzə gedirəm. Burada hava dəhşət istidir, çox istidir. Hardasa 40 dərəcənin üstündə istilik var. Əlini bayra çıxardım və böyle Buxarada mı vurur? Həqiqətən də adım üstündə Buxarada hiss edir, çox istidir bura. İnşallah ki günümüz ve belə çekilişlerle isti geçer. Erç qalası, bəli. Şəhərə girişdən elə ən birinci bizim səfər edəcəyimiz bax bu möhtəşəm, böyük, qədimi, tarixi Erç qalasıdır. Təbii ki, biz onu ziyaret edəcəyik mütləq. Bu da möhtəşəm, Buxarada yerləşən Erç qalası. Möhtəşəmdir dostlar, çox gözəldir bu Erç qalası. Allah Allah hamımızı qismət eləsin, səyahət eləmək istəyənlərə mütləq Buxara şəhərinə gəlib bu gözəl Erç qalasını ziyarət eləmək tövsiyə olunur. Burada dəhşət isti var Buxarada. Haradasa mən 40 bilirdim, bəlkə də 45-in üstü isti var dostlar. Dəhşət, gigant isti var burada. Yerdən də buxar çıxır, göydən də buxar çıxır. Buxarada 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 gedirik. Ama əlhəmdülillah hər şey gözəldir. Yanında rəhbərim var. Yəni şəhəri həm gəzdirir, həm də bəzi məlumatları çatdırır. Əlhəmdülillah. Öz möhtəşəmliyi ilə seçilən tarixi Erç qalası. Gör Tanrım getirip bizleri haralara çattırdı, çıkarttı. Elhamdülillah. Həmişə görürdüm, arzulayırdım. Yarla görürsen ben de haçan gelip çatabileceğim böyle tarihi güzel yerlere. Ve indi çok şükürler olsun ki Erç qalasından gelip çıkmışam. Qalanın əzəmətini görürsünüz dostlar. Möhtəşəmi möhtəşəmidir bu Erç qalası. Tarix boyu hökmdarların sığındığı, bax belə möhkəm, böyük, əzəmətli bir qala. Erç qalası Buxara şəhəri. Tarix qoxan. Erç qalasının içərisində keçirəm. Həyəcanlıyam. Burada da turistlər çoxdur. Və təbii ki, burada girmək üçün bilet alacağım. Mütləq. Buxaraya gəlib Erç qalasına girməmək. Bu, yəqin böyük bir səhv olardı. Keçim içəri. Qalaya girişdə əvvəlcə belə kiçik muzey kimi var. Qədim əşyalar, tarixi əşyalar. Qursuz da var, görür, hamı bura baxır. Görün nə var burada. Tarixi nəsə balaca bir otaq və əşyalar. Burada da kuşinlər var, gözəl, aramanızı gözəldir. Və yavaş yavaş keçirik qalanın üst hissəsinə. Sağ tərəfdə belə gözəl ayağına necə gözəl işləmələrdir bunlar. İndi yaxından sizə də göstərəcəm. Buxara xanlığı haqqında kiçik bir muzey.
Tarixi binaların parçalarını saxlayıblar burada. Ümumiyyətlə tarixlərinə sadiq insanlardır öz beylər. Böyük bir tarix keçiblər. Böyük bir imperatorların altında, rəhbərliyinin altında yaşayıblar. Bugün bu da kufşündür. Həyatımda birinci dəfə belə böyük bir kufşin görürlər. Oldukça çok maraq var turistler tarafından bu Əşk qalasına. O paltarlar nə gigant ölçülərdədir. Qədim görüntüsü şəhərin və davam edirik. Tarixi suyunu çıkan burada da var. Küçük dini kitablar var burada. Küçük bir müzey. Ve bu da yəqin ki, qiblədir. Əhk qalasının, tarixi Əhk qalasının ərazisini gəzdikdən sonra gedirəm mənim sürücüm orada mənə gözləyir digər tarixi yerləri gezmək üçün. Dostlar, mən muzeyi bilirdim. Bu tarixi muzeydir, tarixi meçiddir, indi mənə dedilər. Əhk qalasının düz, dik üstündə yerləşir tarixi məscid. Növbəti abidələri gəzmək üçün, tarixi yerləri gəzmək üçün kiçik bir parkın içindən keçdik və görün qabağıma nə çıxdı. Da-da-da-dam. Bax, indi hiss elədim ki, mən həqiqətən də Orta Asiyadayam və qədim bir şəhərdəyəm. Bax, qabağıma belə bir gözəl və qırxılmış dəvə çıxdı. Mən o sahibini tapsam minəcəm. Tapmasam ancaq belə çəkib yoluma davam edəcəm. Bax, bu gözəl qırxılmış dəvəni göstərim sizə də. Sən nə gözəlsən belə? Sən nə gözəlsən belə? O, çimib, qırxılıb. Necə gözəl olub. Mən dedim, arıqdır. Mənə dedilər, yox, arıq deyil. Normaldır, amma sadəcə qırxılıb. İstidə qoyub pişməsin, can. Pişdi, gözəl. Ay, gözəl. Baxmır, özün çöndərdə naz eləyir. Aa, quyruğun tərbədə naz eləyir mənə. Buxara dəvəsi. Buxaranın hər addımı, bax, tarixdir, hər addımı mədrəsədir, hər addımı məsciddir, hər addımı qədimlikdən bəhs edən hansısa bir nümunəsi var. Hər addımı, bax, müxtəlif məscidlər, mədrəsələr var ki, yəni o qədər də turistik yerlərdən sayılmasa, amma o tarixini, o əl işləri ilə bax, olmuş, bax, bu gözəl məkanlarını qoruyub saxlayan bir şəhərdir Buxara. Bax, Modarixon mədrəsəsinin
İçi de böyle güzel korunmuş, sağlamdır. Deyirəm də bütün günü ancaq bak belə tarixi yerləri gəzib sizə Buxara şəhərini göstərəcəm. Bu gördüyünüz möhtəşəm 4 minareli, bak belə gözəl məscid Çor Minor adlanır, yəni 4 minare. Birinin üstündə hətta bak belə quşları qoyublar, yuvasında. Bak bu 4 minare adlanan məscidi ziyarətə gəlmişik Buxara şəhərində. Təcrüməsi Çor Minor, yəni 4 minare. Təbii ki, Bakıdan Uboydu yolu Buxaraya gələsən, bu Çor Minor miscidinə ziyaret edemiyorsan olmur, içinə mütləq və mütləq girməliyik. Sizi də qiyabi olaraq həmin miscidə ziyaretə və səyahətə aparıram. Kanalımı bəyənsəz, verilişlerim xoşunuza gəlsin, bəyənib paylaşmağı, like eləməyi və kanalıma təbii ki abunə olmağı yaddan çıxartmayın. Mənfi və müsbət xüsusiyyətləri də komentlərdə yaza bilərsiniz. Bu məscid demək dövlətin qoruması altında, nəzarəti altındadır. Özbəkistanın ən tarixi məscidlərindən biri sayılır. Çor Minor məscidi. Dostlar, demək məscidə girmək üçün bax bu ikinci mərtəbəni Bismillahirrahmanirrahim. Bu ikinci mərtəbəni qalxmaq lazımdır və ora qalxdıqdan sonra görək qabağımıza nə çıxacaq. Bu turistlər gülüşürlər, bilmirəm də nəyə, burada balaca belə bir yer var. Çox balaca bir yol gedir bu tərəfə. Burada nə var? Rəbbim. Biz yəqin ki, biraz da yuxarı qalxacaq. Buradan deməli yol qalxır 3-cü mərtəbəyə. Lap yuxarı qalxır. O minarələrin yanına çıxdıq. Allahım ya Rəbbim. Ay Allah, necə gözəlliydi bunlar. Ya Rəbbim. Dördü də buradadır. Bax, minorların, yəni minarələrin dördü də eyni formada, eyni gözəllikdə və ortalarında belə bir günbəz. Buradan həyətə mənzərə açılır. Özbəkistanda tarixin bütün yollarını, yerlərini keçdik maşallah. Gəldik Çor Minorada çatdıq. Buxara şəhərində yerləşir. Hardasa mərkəzdən 10 dəqiqəlik aralıqda. Gəlsəz, mütləq gəlin buranın ziyarətinin bu gözəlliyi. Mütləq gəlin. Allahım ya Rəbbim. Demək, rəhbərimlə biraz dincəlirik, sonra şəhəri gezməyə davam edəcək. Təbii ki, yenə özbəyaşı sifariş verdik. Yanında salatı, kolası və belə gözəl, yup-yumuşaq, datlı özbəy çörəyi. Superdi dostlar. Muş olsun. Hər şəhərdə bu özbəyaşın dadına baxmalıyam da. Görüb Buxaranın özbəy plovu necədir.